Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Prezident İlham Əliyev Vüqar Süleymanovun Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin İdarə Həyətinin sədri təyin edilməsi haqda sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Vüqar Əhəd oğlu Süleymanov Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin İdarə Həyətinin sədri təyin edilsin. Bəs Vüqar Süleymanov kimdir? Vüqar Süleymanov bu təyinata qədər Ekologiya və Təbii Sərvətlər Nazirliyinin aparat rəhbəri vəzifəsində çalışırdı. Qeyd edək Süleymanov 7 may 1965-ci ildə anadan olub. Lomonosov adına Moskva Dövlət Universitetinin Tarix Fakültəsi və Azərbaycan Dövlət İqtisad Universitetinin Xarici İqtisadi Əlaqələr sahəsində iqtisadçı ixtisasını bitirib. 1988-ci ildən 1994-cü ilədək Bakı Dövlət Universitetində elmi-pedagoji fəaliyyətlə məşğul olub. 1994-2002-ci illərdə özəl təşkilatlarda çalışıb. 2002-2005-ci illərdə Azərbaycan Respublikası ərazi minalardan təmizlənməsi üzrə Milli Agentlikdə partlamamış hərbi sursat əməliyyatları üzrə mütəxəssis 2005-2018-ci illərdə özəl təşkilatlarda çalışıb. 2018-2020-ci illərdə Ekologiya və Təbii Sərvətlər Nazirliyində baş məsləhətçi şöbə müdiri vəzifəsində işləyib. Ailəlidir, 3 övladı var. Dövlət Təhlükəsizlik Xidməti Səlim Müslümovun həbsi ilə bağlı məlumat yayıb. Məlumatda deyilir. Toplanmış materiallar əsasında başlanmış cinayət işi üzrə Səlim Müslümovun xidməti vəzifələrinin icrası ilə əlaqədar özü üçün qanunsuz üstünlüklər əldə etmək məqsədi ilə qulluq səlahiyyətlərindən tamah niyyəti ilə qulluq mənafeyinə qəsdən zidd olaraq istifadə edib dövlətin qanunla qorunan mənafelərinə ağır nəticələrə səbəb olan zərər vurmasına, həbələ onun tərəfindən təbiçiliyində işləyən vəzifəli şəxslər vasitəçi kimi istifadə etməklə müxtəlif rayonlarda əlillər üçün fərdi yaşayış və internat evlərinin tikinti təmirinin aparılması işlərini yerinə yetirən fiziki və hüquqi şəxslərə ayrılmış pul vəsaitlərinin bir hissəsinin tələb edilərək alınmasına əsaslı şübhələr müəyyən edilmişdir. Həmçinin Səlim Müslümovun Nazirliyin Dövlət Əmək Müfəttişliyi Xidməti tərəfindən ölkə ərazisində istehsal, sosial məişət və iaşə təyinatlı obyektlərin inşası və yenidən qurulması zamanı əməyin mühafizəsi tələblərinə əməl olunması, onların istismara buraxılmasına razılığın verilməsi, əməyin mühafizəsi tələblərinə uyğunluğu ilə bağlı məsələlərdə aparılmış yoxlamaların nəticələrinə görə müxtəlif vaxtlarda külli miqdarda pul vəsaitləri qismində təkrar rüşvət almasına dair məlumatlar əldə olunmuşdu. Eyni zamanda Daxili Nəzarət Şöbəsi tərəfindən ərazi strukturlarında aparılmış yoxlamaların nəticələri ilə bağlı onun həmin nazirliyin müxtəlif ərazi şöbələrinin rəhbər hər birindən 10.000-dən 30.000 manata dək külli miqdarda təkrar rüşvət almasına əsaslı şübhələr müəyyən edilmişdir. Səlim Müslümov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.2, 311.3.2-ci və 311.3.3-cü maddələri ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir. Yuxarı siniflər və universitetlərdə ənənəvi tədris qismən bərpa olunacaq. Belə ki, 2021-ci il 8 fevral tarixindən etibarən Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu istisna olmaqla ölkənin digər şəhər və rayonlarında yerləşən layihə tutumu və şagird sıxlığı təhsil alanlar arasında fiziki məsafəni gözləməyi imkan verən ümumi təhsil müəssisələrində tədris ümumi orta təhsil səviyyəsində 1-ci, 9-cu siniflərdə həftədə 5 dəfə olmaqla, 2021-ci il 15 fevral tarixindən isə məktəbə qədər təhsil müəssisələrində Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonunda yerləşən ümumi təhsil müəssisələrinin məktəbə hazırlıq mərhələsində tədris həftədə 2 dəfə, ibtidai təhsil səviyyəsində 1-4-cü siniflərdə həftədə 3 dəfə,
Ümumi orta təhsil səviyyəsində 5-9-cu siniflərdə həftədə 2 dəfə olmaqla, xüsusi məktəblərdə 1-9-cu siniflərdə həftədə 5 dəfə olmaqla, ali və orta ixtisas təhsili və peşə təhsili müəssisələrində praktiki məşğələlər tələb olunan ixtisaslar üzrə və təhsil alanların fiziki iştirakına tələb edən fənlərin və mövzuların əvvəlcədən müəyyən edilmiş cədvəllər üzrə tədrisi ənənəvi formada bərpa olunacaq. Azərbaycanda COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq tibb işçilərinin vaksinasiyası davam edir. Artıq səhiyyə işçilərinin 70% vaksinasiyadan keçib. Səhiyyə Nazirliyindən verilən məlumata görə strategiyaya uyğun olaraq fevral ayının 8-dən etibarən COVID-19 əleyhinə vaksinasiyanın növbəti mərhələsi başlanacaq. Bu mərhələnin nizamlı təşkil olunması məqsədi ilə 65 yaşdan yuxarı vətəndaşlarımızın 5 fevral 2021-ci il saat 00:00-dan etibarən randevu.its.gov.az internet ünvanına daxil olub qeydiyyatdan keçməklə vaksinasiya olunmaq üçün ən yaxın tibb məntəqəsini seçməsi xahiş olunur. Qeydiyyatdan keçdikdən sonra vətəndaşlara SMS vasitəsilə məlumat veriləcək və onlar peyvəndin birinci dozasını vurdura biləcəklər. İkinci dozanın vurulma tarixi və digər zəruri məlumatlar vətəndaşlara tibb məntəqəsində təqdim edilən məlumat formasında öz əksini tapsa da əlavə olaraq SMS vasitəsilə ikinci dozanın vurulma tarixi təkrar bildiriləcək. Qeyd edək ki, yalnız randevu.its.gov.az internet ünvanında öncədən qeydiyyatdan keçməklə vaksinasiya üçün müraciət etmək mümkündür və ikinci dozanın vurulması birinci dozanın vurulduğu məntəqədə həyata keçiriləcək. Sözü gedən sistemdən istifadə qaydaları ilə bağlı yaxın günlərdə əlavə təlimatlar da veriləcək. İşğaldan azad edilən Şuşa şəhərindəki sablağına yeni yol çəkiləcək. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli məlumat verib. O deyib ki, həmin yol uzunluğu təxminən 101 kilometr olan Füzuli-Şuşa avtomobil yolunun tikinti layihəsi çərçivəsində həyata keçiriləcək. Yeni tras üzrə hazırlanan layihə Şuşanın məşhur sablağına dək əlavə 2 kilometrlik 2 texniki dərəcəli yolun inşa edilməsi də daxil edilib. İki hərəkət zolaqlı olacaq. İsa bulağı yolu başlanğıcını yeni Füzuli-Şuşa avtomobil yolunun təqribən 82-ci kilometrliyindən götürəcək və Laçın-Şuşa-Xankəndi avtomobil yolunu uzunluğu 900 metr olan tunel vasitəsilə keçməklə inşa ediləcək. Qarabağ hakimiyyəti sərhədlərimizin qorunması üçün müqavilə əsasında peşəkar bölmələrin təşkili ilə məşğul olur. Bu fikirləri Qarabağ Təhlükəsizlik Şurasının katibi Vitali Balasanyan yerli televiziyaya bildirib. Bununla da o, Qarabağ ordusunun buraxılacağına dair şayələri dolayısıyla da olsa təsdiqləyib. Azərbaycanlı əhalinin Xankəndiyə və Xocalıya qayıdacağı haqda deyilənləri şərh edən Balasanyan bildirib ki, bu şayədir. Eyni zamanda o əlavə edib ki, yaxın vaxtlarda bu baş verməyəcək. Beləliklə, Nikol Paşinyan və Araik Arturyanın Qarabağ Silahlı Qüvvələrinin buraxılmasına razılıq verməsi barədə erməni müxalifətinin məlumatları təsdiqlənməyə başlayır. Qeyd edək ki, ötən həftə separatçıların lideri Artunyan Moskvaya səfər edib və orada Rusiyanın güc strukturlarının nümayəndələri ilə görüşüb qaydandan sonra bəyanat verib ki, Dağlıq Qarabağın Azərbaycanın tərkibində heç bir statusu ola bilməz. Bir qrup Amerikalı senator ABŞ Konqresinin Aleksey Navalnin həbsinə görə Rusiyaya qarşı yeni sanksiyalar barədə qanun layihəsi təqdim edib. Məlumata görə Amerikalı senatorlar qərəzli fəaliyyətə görə Rusiyanın məsuliyyətə cəlb olunması haqda sənədi təkrarən müzakirəyə çıxaracaqlar. Qanun layihəsi beynəlxalq hüququn rüsvayçı şəkildə pozulmasında əli olan Rusiyalı vəzifəli şəxslərə ünvanlı sanksiyaların tətbiqini nəzərdə tutur. Bu zaman müxalif siyasətçinin zəhərlənməsi və həbs cəzası alması kimi son dövrlərdəki hadisələr də nəzərə alınacaq. Xatırladaq ki, fevralın 2-sində Moskvanın Simonov məhkəməsi Navalnin şərti cəzasını həqiqi cəza ilə əvəz edib və o 3 il 5 ay müddətinə həbs cəzasına məhkum edilib. Amma Navalni İvroşi işi üzrə erkən istintaq zamanı 1 il ev dustağı olduğu üçün həbsdə ümumilikdə 2 il 8 ay keçirəcək.
ABŞ-ın keçmiş prezidenti Donald Trump'ın bütün əmlakları əlindən alınır. Trump'ın istifadə etdiyi Florida ştatındakı Mar-a-Lago adlı helikopter meydançası sökülür. ABŞ mediasının hesabatına görə helikopter meydançasının keçmiş prezidentin ən sevimli istirahat mərkəzlərindən çıxarılması prosesi rəsmən başlanıb. Bu işin təxminən 15 min dollara başa gələcəyi öyrənilib. Bax belə bugünlük və bu saatlik bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.